Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış rejissor, aktyor Kenan M.M. Mahmudov TikTok platformasından kazandığı məbləği ilk dəfə açıqlayıb. Künc Bucaq layihəsinin qonağı olan sənətçi bir il ərzində TikTok'dan 108 min manat gəlir əldə etdiyini deyib. Bir gün mənə vergidən məktub gəldi ki, vergi borcum var, bunu heç vaxt deməmişəm. Düşündüm ki, bu nə borcdur, axı mənim heç bir vergi borcum yoxdur. Mühasib gəldi və dedi ki, sənin TikTok'a görə vergi borcun varsan demən bir il ərzində mən oradan qazandıqca vergi də gəlirmiş. Sonra o vergini verdim. Məsəl var, hayla gələn, vayla gedər. TikTok'a gələn hədiyələrin heç biri mənim olmadığı üçün bunun fərqində idim. Halal, haramı anladığıma görə bilirdim ki, o pul mənim deyil. Həmin pulu son qəpiyinə qədər insanlara dağıdırdım. O gün telefonumdan 250'ə yaxın kart silmişəm, hamısı yardım etdiyim insanların kartı idi.